Ağcabədi Regional Mədəniyyət İdarəsi Xanşinsk adına Ağdam Muğam Musiqi Məktəbinin ixtisaslar və ansambl müəlliməsi Rüstəmova Əsmaya. Dünyada baş verən fövqəladə hadisə ilə əlaqədar olaraq, evdə qal kampaniyasına qoşularaq, onlayn vasitəsilə hər bir şagirdə fərdi olaraq ansambl dərsi keçirəm. Məktəbimizin 3-cü sinif şagirdi Abdullazadə Ercan Tarda və məktəbimizin xanəndəli sinifində təhsil alan Anar müəllimi şagirdi, 3-cü sinif şagirdi İlyasov Telman Şan dağları mahnısını ifa edəcəklər.